Prezidentlərin Paris görüşünün təfərrüatları bəlli olmaqdadır. Günün ikinci yarısında Xarici İşlər Naziri Elmar Məmmədiyarovun açıqlaması bir daha göstərdi ki, görüşdə real nəticə əldə olunmayıb. Yelisey sarayında prezidentlərin görüşündə snayperlərin təmas xəttinin çıxarılması məsələsi müzakirə edilib. Ermənistan Xarici İşlər Naziri Edvard Nalbandyanın Azərbaycanın snayperləri təmas xəttinin çıxarmağa hazır deyil açıqlamasına Xarici İşlər Naziri Elmar Məmmədiyarovdan cavab gəlib. Məmmədiyarov söyləyib ki, Ermənistan qoşunları Azərbaycan ərazilərində olmadığı halda snayperlərə ehtiyac qalmayacaq və hərbi insidentlər əsaslı şəkildə azalacaq. Biz sülhü bərqərar, regionu inkişaf etdirəcəyik. Statın sonu. Görüşün əsas nəticələrindən biri Fransa prezidenti François Hollande'ın böyük sülh sazişinin layihəsi üzərində işə başlamağın zəruriliyi barədə münaqişə tərəflərinə çağırışı olub. Baş diplomat bildirib ki, Paris danışıqlarında hələlik inkişafa nail olunmamış məsələlərə baxılıb. Prezident İlham Əliyev bir daha Azərbaycanın prinsipial mövqeyini səsləndirərək vurğulayıb ki, münaqişənin sülh yolu ilə həlli üçün ilk növbədə Ermənistan silahlı qüvvələrinin işğal olunmuş Azərbaycan ərazilərindən çıxarılması nail olmaq lazımdır. Elmar Məmmədiyarov hesab edir ki, prezidentlər səviyyəsində hər bir görüş müsbətdir və münaqişənin həlli prosesini irəliyə aparmaq məqsədilə qarşı tərəfinin yanaşmasını başa düşməyə yardım göstərir.